Salam, hər vaxtınız xeyir olsun. Mənim dəyərli izləyicilərim, həm Facebook səhifəmin, həm YouTube kanalımın və həm də Nurlan Niyazi səhifəsinin YouTube kanalını izləyicilər, hamınızı salamlayıram. Bugün çox vacib bir məsələlər var, onlarla bağlı sizlə danışmaq istəyirəm. Yəni, izninizlə bircə saniyə həmişəki kimi mən bir paylaşım və sizdən də artıq dərəcədə xahiş edirəm. Nə qədər imkandırsa, kimin imkanı çatırsa paylaşsın və like düyməsini ona görə vurun deyirəm ki, əzizlərim, yəni mən like xəstəsi deyiləm. Sadəcə like-ı siz vuranda sizin dost siyahınızda olan insanlar da istər YouTube-da olsun, istər YouTube-da bunu videonu qabağa verir, qabağa ötürür avtomatik olaraq, alqoritmlərə uyğun olaraq. Facebook-da isə sadəcə sizin dost siyahınızda olan bütün insanlar görür ki, məsələn, filan kəs filan videoya baxır. İstər-istəməz onlar da qoşulurlar, baxırlar. Və ona görə də sizdən xahiş edirəm, zəhmət olmasa like düyməsini vurun, paylaşın və artıq bu mahnı haqqında sizin qısa bir məlumatınız var, ilkin məlumatınız var və bu musiqinin üzərində Allah qoysa bizim üsyan şeirimiz yazılacaq. Onu gənclərimizə ruhlandırmaq üçün onu rap formasında eləyəcəm. Rap üzərində, rap stilində, çünki bizim kifayət qədər kreativ, kifayət qədər cəsarətli, kifayət qədər intellektual gənclərimiz var. Və o gənclərimizin gələcəyini biz düşündüyümüz üçün, çünki bizim öz gələcəyimizin üzərinə, bizim gənclik arzularımızın üzərinə bir qrup fırıldaqçılar gətirdilər, 700 marka betonu tökdülər, betonladılar. Milyonlarla gənc öz arzularına qovuşa bilmədi, öz arzularına həsrət qaldı və indi bu dəqiqə bu videonu açım ki, şərhlər burada normal oxunsun və keçirəm əsas məsələyə. Demək belə, əziz dostlar, 22 fevral tarixində demək, bir proqnoz vermişdim. Bu proqnozla bağlı indi bugün ətraflı fikirlərimi sizlə paylaşacağam. Yəni, bir çoxları gözləyir ki, indi yəqin ki, bu ferma müdiri Arif Hacılı və onun bandası haqqında. Xeyr, əzizlərim, onlara bugün şərəf verib, onlar haqqında danışmayacağam. Həftənin birinci gününə kimi onlardan açıqlama gəlməsə, ondan sonra, yəni, özlərinin belə ağıllarına gəlməyəcək hadisələr baş verəcək. Artıq o proseslər gedir. İndi sizlə tamam başqa bir məsələ haqqında danışmaq istəyirəm. Bircə dəqiqinizlə açım onu səhifəmdə nə yazmışdım və orada nələri qeyd eləməmişəm və bugün o haqda sizlə danışacağım, hansı anonsları verəcəm. Bu məsələyə xahiş edirəm, hamı olduqca diqqətlə, olduqca ciddi yanaşsın. Çünki yetərincə bunları fikir düşünmək üçün ciddi əsaslar var. Demək, 22 fevral tarixində belə bir anons vermişdim ki, hakimiyyətin yeni sürprizi. İlham Əliyev bizim Mən də varam aksiyasına dəstək olaraq siyasi məhbuslardan bir çoxunu buraxacaq. Yəni, bizim yükümüzü biraz yüngülləşdirəcək. Biz çalışırıq ki, siyasi məhbusların böyük bir qismini əhatə eləyək, amma bugün ortalıqdayam, mübarizdədəyam deyənlərin böyük əksəriyyəti çox təəssüflər olsun ki, qoşulmurlar bu aksiyaya, siyasi məhbusların aksiyasına, yardım aksiyasına. Məni salamlayan bütün dostları, bütün izləyicilərin hamısını salamlayıram. Əzizlərim, çox sağ olun və hamıdan bir də xahiş edirəm ki, like düymələrini vurun, paylaşın. Demək, mart ayında belə qeyd eləmişdim ki, bir çox siyasi məhbuslar əfv olunacaq. Burada konkret mən rəqəm deyə bilmərəm, neçə siyasi məhbus əhv olunacaq, amma onu deyə bilərəm ki, Qərbin, Avropanın yəni gözünə kül üfürmək üçün kifayət qədər yəni samballı bir taktika, alqoritm seçiblər və bu siyasi məhbusların bir qismi azad olunacaq. Hamımıza məlumdur ki, bu gün ayın biridir, ikisi ya üçü Mehman Hüseynov buraxılır və onun ardınca prezident əhv eləyəcək. Bu əhvə kimlər düşəcək, onu da sağlıq olsun görəcəksiniz. Və hamıya məlumdur ki, şübhəsiz ki, parlament buraxılmalıdır və parlament seçkilərinə gedilməlidir.
Bu parlament seçkilərində demək ənənəvi müxalifət, bu klassik müxalifət, 25-30 illik müxalifət böyük ehtimal ki, onlar bu seçkilərə getməyəcəklər. Yəni ki, hakimiyyəti biz seçki yolu ilə dəyişmək mümkün deyil, yalnız inqilab və yaxud başqa bir möcüzə olmalıdır. Və hakimiyyət də bu seçkinin legitimliyini təmin eləməkdən ötürü azad olunan siyasi məhbuslardan birinin və yaxud bir neçəsinin üzərindən məhkumluğunu götürəcək və o adamlar gedib oturacaqlar, parlamentdə mandat sahibi olacaqlar. Əsrimizin yeni Zahid Orucu və yaxud yeni Qüdrət Həsənquliyevi və yaxud yeni Fazil Mustafası kimi gedib parlamentdə oturacaq bu adamlar. Və bundan əlavə, üzr istəyirəm, bayaq İlqar Məmmədovun bir yazdığı statusu gördüm ki, yəni deyirlər ki, hakimiyyəti seçki yolu ilə dəyişmək mümkündür və başqa yolun təxmini deyirəm, indi ola bilsin, qoy baxım necə yazıbsa, el oxuyum. Və belə fikir yaranır ki, artıq İlqar Məmmədov. Real partiyası, belə artıq fikir yaranır ki, Real partiyası parlament seçkilərinə gedəcək və parlament seçkilərində iştirak edəcək. Yəni, burada belə bir status yazıb İlqar Məllim. Baxırsa, indi onu da salamlayıram. Azərbaycanda demokratik qüvvələr seçkiyə bağlı olmayan yol ilə hakimiyyətə gətirməyi vəd edən siyasi partiya rəhbəri varsa, xahiş edirəm bunu özü şəxsən bildirsin. Yoxsa bəzi vətəndaşlara elə gəlir ki, güya kimsə inqilab edirmiş, real qoymur. Süleyman Dəmirəl demişən adam haqlı. Biz seçkidə qalib gəlməyi planlaşdırırıq. Bunu bacarmağa köklənmişik. Seçkiləri inkar edən, sizi tezliklə seçkisiz hakimiyyətə gətirəcək bir partiya sədri kimdirsə, zəhmət olmasa bunu desin bilək. Bu İlqar Məmmədovun fikri idi. Mən də buradan üzümü tuturam Azərbaycanın bütün liderlərinə və İlqar Məmmədovun qaldırdığı bu məsələ ilə bağlı İlqar Məmmədov əlcə yatdı sizin hamınıza. Əgər ürəyiniz istəyən varsa, mən təklif eləyirəm, bax mənim səhifəmdə, canlı yayımda debat təşkil eləyək. İlqar Məmmədov da öz fikirlərini açıqlasın, nəyə görə seçkiyə gedəcək. Və siz əks argumentləri ortaya qoyun ki, siz nəyə görə seçkiyə getməyəcəksiniz? Parlament seçkilərinə getməyəcəksiniz. Əgər ona görə getməyəcəksinizsə ki, siz seçkilərin legitimliyini tanımırsınız, buna əmin olun ki, bunu Qərb, Avropa, Amerika, bütün dünya demokratik seçki kimi qəbul eləyəcək. Çünki orada real partiyası iştirak eləyəcək, parlamentə bir neçə keçmiş siyasi məhbus düşəcək və demokratik seçki, yəni bu Potyomkina Derevniya kimi görüntü olacaq. Ya vəlvələdən, ya zəlzələdən. İndi durub deyə bilmərik, bəlkə birdən insaf damına girəcəklər, sonra çıxıb demokratik seçki keçirdəcəklər. Bu, başqa məsələdir. Amma fakt ki, İlqar Məmmədov bugün bütün müxalifət liderlərinə əlcə yatıb. Cavab vermək istəyirsinizsə, xahiş eləyirəm. Gəlin mənim bu tribunamdan, mən təklif eləyirəm. Bütün müxalifət partiyalarının liderinə. İsa Qəmbərə təklif eləyirəm. Əli Bəy Kərimliyə təklif eləyirəm. İqbal Bəy Ağazadiyə təklif eləyirəm. Oyan hərəkatının lideri konsullarından biri Nahid Zəfərova təklif eləyirəm. Və fikir verdinizsə, ferma müdiri Arif Hazılının adını ona görə çəkmədim ki, faktiki olaraq müsavatın başqanı İsa Qəmbərdir. Yəni, burada Putin-Medvedev nümunəsi var. Putin bir müddət öz yerini verdi Medvedevə. Medvedev oldu prezident, Putin oldu baş nazir. Müsavat partiyasında da eyni şeydir, amma əbədi əzəli başqan İsa Qəmbərdir. Və belə bir artıq məlumatlar gəlir ki, növbəti Müsavat Partiyasının başqan seçkilərində İsa Qəmbərin namizədliyi irəli sürünəcək. Və mənim öz bir məlumatımı sizinlə paylaşmaq istəyirəm ki, böyük ehtimal ki, əgər bu müsavatın daxilindəki bu çəkişmə, bu idealist müsavatçıların ki, üsyanı var son vaxtlar bu araşdırdığım bu məsələlərlə bağlı, kifayət qədər ciddiləşsə, orada potensial iki namizəd var, Tofiq Yaqublu, Yadigar Sadıqov. Böyük ehtimal ki, Yadigar Sadıqovu günlərin bir günündə həbs eləsələr, mən ona təəccüblənmərəm. Çünki bilirsiniz da, yəni bu bostana su hardan gəlir. İlqar müəllimin məsələsini danışdım, yəni bu debat məsələsini təklif eləyirəm mənim səhifəmdə. Debat eləyək,
mən ədəbiyyatlara bütün müxalifət liderlərini dəvət edirəm. Qədim Romada bütün polemikalar publik aparılırdı. Gizlində pıça-pıçla heç nə danışılmırdı. Yəni, gizli polemika aparmaq qadağan olunurdu. İndi gəlin xalqın qarşısında xahiş edirəm. Hərə öz argumentin qoysun ortalığa ki, bu parlament seçkilərinə biz niyə gedirik və yaxud niyə görə getmirik? Bu məsələ belə. Demək, dostlar, siyasi məhbusların bir qismi azad olunur və onun ardınca artıq parlament seçkilərinə hazırlıq gedir. Və mən o yazdığım, demək, o məsələdə qeyd eləmişdim ki, əhalinin kredit borcunun bir qismi silinəcək, yəni kredit borcuları silinəcək. Bunu da gördünüz, elədilər. Yəni, tam eləmədilər. O, biraz bir 18 plus anekdot var, yoxsa onu danışardım burada. Hansı fason elədilər, gördünüz, axır ortada fakt var. Fakt var. Prezident sərəncam imzaladı. Əhalinin kredit borclarını sildi. Day bunu necə sildi? Tam sildi, qismən sildi. Artıq bu heç kimi ilgiləndirmir. Artıq Azərbaycan xalqının qulağında bir sırğa asılıb. Prezident sağ olsun. Kredit borclarını sildi. Ay, kişi işləyir də, patişahdır. Bu məsələ artıq var. Siyasi məhbuslarla bağlı fikrimi dedim. Yəni, ola bilsin 10, ola bilsin 15, ola bilsin 20, ola bilsin 30 nəfər azad elədilər. Və böyük ehtimal ki, indi bilmirəm, ya indiki həftə və yaxud 28 mayda olacaq həftə Hüseyn Abdullayev də azad olunacaq. Çünki Hüseyn Abdullayevin bir müddət öncə anası, Allah ona can sağlığı versin o xanıma və ona da arzulayıram ki, öz oğluna qovuşsun. Çünki ana anadır, yəni fərqi yoxdur, kimin anasıdır. Prezidentə oğlunun azad olunması haqqında müraciət imzalayıb, ünvanlayıb. Və böyük ehtimal ki, Hüseyn Abdullayev də azadlığa çıxacaq və Hüseyn Abdullayev azadlığa buraxılandan sonra prezidenti dəstəkləyəcək, bir böyük bir bəyanat verəcək. Və əmin olun ki, Hüseyn Abdullayev o bəyanatı verəndən sonra vaxtı ilə həbs olunanda Hüseyndən üz döndərən bir çox insanlar və o cümlədən onun ətrafında olan idmançılar Həmin axşam Hüseyn Abdullayevin qapısında Range Roverlər, X6 BMW-lər, Lexuslar, karvanı düzüləcək. Düymə qulaq, burnu qırıq idmançılar, patron, biz sənin ixtiyarındayıq. Və böyük ehtimal ki, yəni bu olmaya da bilər. Mən şəxsən onu çox istəyərəm olsun və onu çox gülərəm də, sevinərəm də. İndi səbəbini də nə deyəcəm, nəyə görə sevinərəm. Və böyük ehtimal ki, gələcəsində hər hansısa bir ixtişaşlar, mitinglər olanda yenidən həmin dəstə o Hüseyn Abdullayevi puluna susuyub, Hüseyn Abdullayevdən istifadə eləmək istəyən müxalifətçilərin qabırğalarını semişka kimi çırtlayacaqlar. Bu da olacaq, əzizlərim. Bunun da şahid olacaq. Çox tələsməyin. Mənim şəxsən Hüseyn Abdullayevə qarşı heç bir yəni, pretenziyam filanım yoxdur. Belə loru dildə desək, mənim etirazım bu riyakar müxalifətədir. Həmin bu riyakar müxalifətə ki, istənilən adamı özlərinin işinə yarayacaq, hər hansısa bir mənfəət güdə biləcəkləri adamı qəhrəman eləyə bilirlər, qəhrəman kimi təqdim eləyə bilirlər. Bu belə. Yəni, bu siyasi məhbuslar məsələsindən sonra, əzizlərim, ən böyüyü dəhşətli fakt nədir? Məlumdur ki, Paşinyan Rusiya ilə biraz, yəni el dilində desək, biraz qoz-qoz oynayır. Qaz məsələsində, bəzi məsələlərdə problemləri var və Paşinyana elə gəlir ki, Paşinyan doğrudan da müstəqil siyasət yürüdə bilər. Paşinyan doğrudan da istəsə Qərbə inteqrasiya eləyər, istəsə Avropaya inteqrasiya eləyər, istəsə Rusiyana ümumiyyətlə arxa çevirə bilər, amma belə deyil. Paşinyan Ermənistanın elçibəyidir. Çox qısa müddətə Paşinyan da devirəcəklər, bunun şahidi olacaqsınız. Və Ermənistanda hal-hazırda Paşinyanla yetərincə müxalif insanlar var, müxalif fikirli insanlar var, çox radikal mövqe tuturlar Paşinyana qarşı. Və belə bir hadisə baş verəcək. İran səfərini gördünüz yəqin ki və İran tərəfdən Azərbaycan haqqında səslənən fikirləri də siz görürsünüz. Paşinyan bir növ elə fikirləşir ki, yəni İranla müttəfiqliyi yaranıbsa, O istədiyini eləyə bilər. Məsələ necə olacaq? Artıq Rusiya tərəfi Azərbaycanın hökuməti ilə belə razılığa gəliblər ki, Paşinyanın ağzını qanatmaq üçün
Azərbaycana 5 günlük, 6 günlük yaşıl koridor veriləcək. Hərbi əməliyyatlar başlayacaq. Aprel müharibəsinin ikinci fazası böyük ehtimal ki, bu il olacaq. Və həmin aprel müharibəsində 5-6 kənd alınacaq. 5-6 kənd alınandan sonra artıq Paşinyan diz sökəcək. Çünki Azərbaycan ordusu elə bir formada hücuma keçəcək ki, elə bir formada xaos yaradacaq ki, Ermənistanda artıq Paşinyan da diz sökəcək, Paşinyanın tərəfdarları da diz sökəcək və ondan sonra kərəmi ağlamaq tutacaq və bu 5-6 kənd və yaxud 8 kənd, 10 kənd də ola bilər, hətta bir rayon da ola bilər. Alınandan sonra artıq Şahənşaha kim nə deyə bilər? Dərhal Aqil Abbasdan tutmuş bütün vəkillər, millət vəkilləri üst tutacaqlar cəbhə bölgəsinə, incəsənət sahəsində də Tolikdən tutmuş bütün muğam oxuyanlara kimi hamısı gedəcəklər pozisiyalarda döyüş bölgəsində, Qarabağ şikəstəsi, ağlamaq, krokodili və slöz filan bunlar da olacaq, əzizlərim. Və salam, artıq parlament seçkilərinə getmək olar tam əminliklə. Və əmin olun ki, bundan sonra o hadisələr baş verəndən sonra kredit borcunu silir, siyasi məhbusları azad edir. Martdan sonra böyük ehtimal ki, hərbi əməliyyatları keçirdir bir 10 dənə kəndi azad edəndən sonra hansı müxalifət lideri durub seçkilərdə bu xalqın qarşısında dayana bilər. Bax, bu hadisələr baş verəcək, əzizlərim. Və eyni zamanda Azərbaycanda artıq bir çox hərbi hospitallarda bu Natiq Əliyev, bir dəqiqə üzr istəyirəm, Natiq bəy, sizdən xahiş edirəm, videoya baxanda bəzən olur ki, bir 10 dəfə, 20 dəfə şərh yazırsınız. Bir dəfəlik baxın, fikrinizi cəmləşdirin, konkret fikir yazın. Çünki insanlarda orada çaşqınlıq yaranır. Demək, bir çox hospitallarda artıq buna hazırlıq da gedir və bundan əlavə artıq şəhid olacaq əsgərlər üçün qəbir yeri tədarükü də görülür. Yəni, buna tam əmin ola bilərsiniz. Yəni, bu dediyim hadisələri böyük ehtimal ki, yəni yeni bir gedişlər olmasa, baş verərsə, yəni başqa bir force major olmasa, yəni bu proseslər baş verəcək. Bu fikirlərimi, əzizlərim, istədim sizinlə paylaşım və çox istəyirəm ki, hamınız bu fikirləri paylaşarsınız və bəri başdan deyirəm ki, aprel müharibəsində mən şəxsən çox inanmışdım. Mən çox inanmışdım ki, doğrudan da bizim Qarabağ savaşımız başladı. Artıq Avropadakı bütün Azərbaycanın yox, Qafqazlı dostlarımla. Biz artıq danışmışdıq, hətta biz video müraciət ünvanlamağa da hazırlaşırdıq. Yəni, kifayət qədər peşəkar hərbi səriştəsi olan insanlarla ki, video müraciət də hazırlayırdıq ki, video müraciət edirik, Qafqaz batalyonu ilə biz gəlirik Azərbaycanda Qarabağımızı əlimizə silah alıb azad eləməkdən ötürü. Amma bu qarşıda gələn 5-6 günlük və yaxud 10 günlük müharibə, yəni Qarabağın tam azad olunması üçün olan müharibə olmayacaq və bəri başdan deyirəm ki, həmin ərəfələrdə heç kim məni qınamasın ki, sən vətənpərvər deyilsən, sən nəyi paylaşmırsan, çünki yenidən şəhidlər ölməz, vətən bölünməz. Bu kimi şüarlar gündəmi dolduracaq və ən faciəlisi də odur ki, faciəmiz də ən böyük faciəmiz də ondan ibarətdir ki, bu şəhid olanların içində bir nəfər də olsun, hələ xırda məmur deyirəm, xırda məmur övladı olmayacaq. Yəni, ən azından mənim bu aprel ayında Şamaxıdan tanıdığım bu şəhid olanlar, rəhmətli Samir Kaçayev və digərləri hamısı kasıb ailənin övladları idi və həmin o hadisələr boyu dəfələrlə biz baxdıq, gördük ki, şəhidlərin hamısı elə bir evdə doğulub böyüyüblər ki, onların evinin qapısından bir tabut da keçmir. Bütün şəhid tabutları daxmalardan çıxdı, əzizlərim. Gecələrim bu qədər idi. Burada Elvin İbrahimov yazır ki, laf olan qalan ümidlərimiz bastırdınız bu fikirlərinizə. Elvin bəy, şirin yalan istəyirsinizsə, mən sizə deyim ki, müsavat gələcək, zülüm bitəcək və yaxud cəhbə gələcək, zülüm bitəcək. Heç biri gəlməyəcək, əzizim. Çünki başdan ayağa yalan içindir. Yalanlara, şirin yalanlara bugünə kimi aldandığımıza görə biz gəlib bu günlərə düşmüşük.
şirin yalanlar, şirin yalanlardansa acı həqiqətlər yaxşıdır. Heç də ümitsizliyə qapılmaq lazım deyil. Sadəcə, hər bir insan öz üzərinə düşən öhdəciliyin vətəndaş borcunu yerinə yetirməlidir, aktiv olmalıdır. İndi bircə dəqiqə mən bir şeyə baxmaq istəyirəm. Sizin səhifə özü təəssüflər olsun ki, görə bilmirəm. Məsələn, siz bu videonu paylaşmışsınız. Tək bir dənə şey sizdən xahiş edirəm ki, bu videonu paylaşın. İnsanları məlumatlandırın. Bunu siz eləmirsinizsə, o deyilən ki, məsəl var, Azərbaycan xalqı ironiya ilə deyirlər. Yatmış şirdir. Buradan oyadarsan, gedər orada yatar. Bax, o aktiv olmayan vətəndaşlarımıza aiddir. Heç nəyə qarışmırlar. Siyasətə qarışmırlar, hər şeyə kənardan müşahidə edirlər və istəyirlər ki, birdən-birə Azərbaycan olsun İsveçrə, Norveç və digər ölkələr kimi belə gözəl hüquqi bir dövlət olsun və bunlar da həmin o hüquqi dövlətin vətəndaşı olsunlar. İsveçrəlilər İsveçrəni İsveçrə eləyənə qədər hansı zülümlərdən, əziyyətlərdən keçiblər. O cümlədən Hollandlar, o cümlədən Norveçlilər, o cümlədən Fransızlar, Almanlar... Və mənim növbəti video yayımım olacaq. Böyük ehtimal ki, bu son zamanlar aktivləşən köhnə siyasətçilər başda İskəndər Həmidov olmaqla digərləri haqqında. Yəni, bu adamlar nə yalanlar danışırlar, necə separatçılıq eləyirlər və bu proseslərdə hansı rol oynayırlar. Dəfələrlə mən bu barədə danışmışam, amma bu dəfə konkret net faktlar üzərində danışacağım. Belə əzizlərim, deyəcəyim bunlar idi və son zamanlar bu Arif Acılı və bandası ilə bağlı bu məsələləri mən istimailəşdirəndən sonra azı gündə bir 10-15 nəfər tanıdığım, tanımadığım, nə vaxtsa belə normal münasibətimiz salam mələkimiz olan insanlar yəni yenidən başlayıblar konkret Yəni, zəng eləməyə, təmasa girməyə, müxtəlif suallarla ünvanlanmağa və bütün o müraciət edən insanlardan xahiş edirəm ki, biraz insanların, bax, bugün efirə mən 17.30-da demişdim, o 20, Bakı vaxtı ilə, yəni də 3 saat fərqi var, 20.30-da demişdim. Amma ona görə çıxa bilmədim ki, yəni bir neçə nəfər zəng elədi. Əzizlərim, mən Avropalı deyiləm, mən Azərbaycanlıyam, amma biz Avropada yaşayırıq, istər-istəməz buranın qayda qanunlarına uyuruq. Adətən burada hər şey qabaqcadan vaxtı müəyyən olunur, nə vaxt hansı görüşümüz olacaq, nə vaxt hansı dərsimiz olacaq, nə vaxt hansı işimiz olacaq və vaxt pusarıdan böyük məhdudiyyət var. Xahiş edirəm, kimsə əgər zəng eləməyi danışmağı istəyirsə, birincisi bunu Eldəniz Quliyev rəhmətli demişkən, biraz zimn eləsin. İkincisi də bir yazmaq lazımdır ki, mən müsaitəm yoxsa birdən-birə adama götürüb video zəng vururlar. Əmi oğlu, bəlkə mən ayaq yolundayam. Nəyə görə mənə birdən-birə sən götürsən, video zəng vurursan? Bəlkə mən yatmışam, bəlkə mən elə yerdəyəm, danışa bilmirəm. Və çox qəribədir ki, zəng eləyənlərin də böyük əksəriyyəti deyir ki, əşi, valla mən agent satdırıram, belədir falandır. Yəni, agentin olmasına böyük heç bir problem yoxdur. Əksinə agentləri biraz da yaxın tutmaq lazımdır ki, qoy hökumət də görsün ki, biz terrorla, biz başqa heç nə ilə məşğul olmuruq. Qeyri-qanunu, yəni almanlar demişən illegal heç bir işlə məşğul olmuruq. Yəni orada heç bir problem yoxdur. Yetər ki, vətən sağ olsun. Deyəcəklərim bu qədər idi, əzizlərim. Çox sağ olun vaxt ayırıb dinlədiyinizə görə, çox sağ olun paylaşdığınıza görə və bu videoda bu mənim bu açıqladığım məsələlərə mənfi və yaxud müsbət rəy bildirənlərin də hamısını öz təşəkkürümü bildirirəm. Amma bir şey qeyd eləmək istəyirəm ki, yəni mənim səhifəmdə kimisə təhqir eləmək, qeyri-etik ifadə işlədən insanları kimliyindən asılı olmayaraq hamısını bloklayıram. Yəni buna təmin olun, çünki trollara ayrılası vaxtımız yoxdur. Qabaqda bizim böyük işlərimiz var və illər öncə 2013-cü ildə mən bir poema yazmışdım, bir neçə vərək. Demək, bu poemanı o vaxtı payanarın deyir sözünü allandım, citraxuda, mitraxuda elədim. Cəmil Həsənliyə səs verirdi. Əvvəl fikirləşirdi ki, Rüstəm İbrahimbəyov, nə bilim, prezidentliyə namiz, Vahid Milli Şura, ora-bura. Onda fikirləşmişdim ki, belə bir mən də bir poema yazım,
bunu bir yaxşı bir klip formasında yayımlayım. Firudin Cəlilovla biz görüşdük Bakıda. Firudin müəllimcilə qonaq getmişdim, poemanı ona göstərdim. Firudin müəllim oxudu, oxuyandan sonra çox belə fikrə getdi. Düzdür, Firudin müəllimi də sərt tənqid eləmişəm, ola bilsin küsüb mənlə, amma hocam küsmə mənlə. Yəni, düzgün nə tənqid eləmişəm, səhv tənqid eləməmişəm. Çünki Azərbaycan heç bir zaman nəinki Türkiyənin, heç bir ölkənin konfederasiyası ola bilməz, konfederasiya ola bilməz. Azərbaycan yalnız müstəqil şəkildə fəaliyyət göstərə bilir və mən üçün özünə Xomeynini lider deyən adamı pis deyən, amma Erdoğana lider deyən adam eynidir. Putinə lider deyən adam eynidir. Azərbaycan sərhədlərindən kənarda kimi özünə lider bilirsə, o adamların hamısı mənim üçün eynidir. Azərbaycan dəyərlərinə biz söykənməliyik, özümüzü tapmalıyıq, özümüzü tanımalıyıq, buna vazrajdeniya deyirlər. Özümüzə qayıtmalıyıq, öz ənənələrimizlə biz uyğunlaşmalıyıq və özümüzə yaraşan addımlar atmalıyıq. Biz gedib heç kimin qucağına tullanmaq lazım deyil. Ha, Firudin müəllim poemiyaya baxdı, dedi, vəs rəhmətli Xəlil Rzanı xatırlatın. Amma indi dedi, mən fikirləşirəm ki, yəni sən bunu yayımlamayasan, çünki biraz təhlükəli keçiddi və o vaxt o mənə məsləhət görürdü ki, yaxşı olar ki, sən bir neçə il müddətdir Azərbaycandan geçsən, yaxşı olar. Mən də onda dedim ki, Firudin müəllim, nə danışırsınız? Mənim ilk mühacirətim 5-6 il çəkdi. Onda ürəyim partlayırdı, amma bundan sonra mən bir gün də ölkədən kənarda yaşaya bilmərəm. Amma rusların bir sözü var, deyir, nikagda, nigavari nikagda, heç vaxt demə, heç vaxt. Gördüyünüz kimi artıq 5 ildir mən Azərbaycandan uzaqdayam və itirdiyim bu 5 ilə görə nə qədər çox Azərbaycandan kənarda yaşayacaqsa, əsl siyasi mühacirlərdən gedir söhbət, kitayski mühacirlərdən yox. Onların hamımızın qisası bir o qədər də qəddar olacaq. İndi bu musiqini deyirəm. Bu musiqinin üzərinə gənclərimiz üçün rap formatında bir gözəl bir şey qoyacam ortalığa. Çünki mən bilirsiniz ki, kreativ insanam. Şeir də yazıram, publisistika da yazıram. Amma çox belə bir tutarlı insanları ruhlandıracaq bir şey qoyacam ortalığa. Və bir şey də buradan bildirmək istəyirəm ki, mənim Erdoğan, digər başqa ölkələrin liderləri haqqında səsləndirdiyim fikirləri buradan dinləyib, heç kim mənə o adamlar haqqında tərif, köşə, nə bilim, yazıb göndərməsin ki, yox, sən səhv fikirdəsən. Mən Erdoğanı da yaxşı tanıyıram, Putini də yaxşı tanıyıram, İran prezidentini də gözəl tanıyıram və İlham Əliyev də yaxşı tanıyıram və mənə yazan insanın da 2-3 cümləsini oxuyandan sonra onun kim olmasını da yaxşı tanıyıram. Və ona görə xahiş edirəm ki, heç kim məni çalışıb, yəni fikrimdən döndərmək, yəni hipnoz mənliyi deyil. Şeirin, bu poemanın son hissəsini, bir başlığından, bir də son hissəsindən sizə bir şey oxumaq istəyirəm, parça oxumaq istəyirəm və ondan da yekunlaşdırırıq. Poema oyan sözü ilə başlayır və təsadüf elə gətirdi ki, illər sonra gəldi Azərbaycanın mühacirləri Avropada oyan hərəkəti yaratdılar. İndi gəl bunları inandır ki, bunu oyansın yazmamışam. Amma Firudin Cəlilov boyda, dağ boyda şahidim var. Oyan balam, oyan, oyan, oyan anam, oyan, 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 Azərbaycan oyan, nə yatmısan, tərpənmir üstündə yorğan, qaranlıqdır dünya yaman, ölmək üçün yaşamalı zaman deyil, yaşamaq üçün ölmək zaman, qalx ayağa oyan, oyan, ot tutub yan, yan oğlum, yan, durma bir an, yaşa parlaq günəş tək yan, Cahan nura qərq olubdu, tək qaranlıq bizim diyar. Bu qaranlıq, bu zəhalət, bu məkana dərd olubdur, tükənməyən. Başlığını oxuyuram, yəni məlumatınız olsun ki, təxminən hansı stildədir. Bir də sonundan oxuyacam sizi üçün. Qaldır üsyan, şəhid qanına bulanmış al kəfəni, bayraq elə odlan, odlan, yar arazı Musa kimi, ayrılmasın o yan, bu yan, Təbrizimdən bu alova Səttar xanım alovlanıb cavab versin, yan oğlum, yan,
işıqlandır cüneyimi, quzeyimi, üzeyrim, natavanım, haray salsın İrəvandan mənim Rəvənqulu xanım, işıqlansın Naxçıvanım, kükrəsin qoy xan Lənkəranım, şah torpaqları Şirvanım, dövlət bəyin nərəsindən silkələnsin, haramxorun məmurların, qoy canına od bələnsin, oyandırsın cansız ölü kimi yatan, şamaxımı, qoy nəsimi zühur etsin, yazıb tərənnüm etdiyi, tazə gülüstan tələb et, tələbini tələb etsin, haray salıb səslənsinlər, aranımın dağ başına qaldırsınlar, namərdlərin yuvasına saldırsınlar, oyan, oyan, durma bir an, yan oğlum, yan, odlar yurdum alovlandır, yanar dağı, bildiyindən gücün çatan qədərindən, bir az çox yan, yan vətənin qaranlıqlı yollarına, bir günəş ol, sən yanmasan, od dayanıb kül olacaq, qul olacaq Azərbaycan. Əzizlərim, vətən uğrunda biz yanmasaq, odumuz yanıb kül olacaq və vətəndaşlarımız hamısı qul olacaq və onların qul olmaması üçün, vətənimizin, odumuzun yanıb kül olmaması üçün hamımız bir nöqtəyə vurmalıyıq, hamımız bir yerdə qalxmalıyıq ayağa, hamımız eyni hədəfə, eyni ideyada xidmət eləməliyik, eyni ideyanın daşıcısı olmalıyıq. Onun üçün də nə olmalıdır? Show must go. Show davam eləməlidir. Sağ olun, əzizlərim, hamını bağırma basıram. Poemanın hissələrini burada oxudum, çünki istəmirəm yayımlansın. Vaxtında yayımlananda görəcəksiniz Allah qoysa. O biri gecə kəsir, o biri gəlib soruşur ki, neynirsən, deyir, skripka çalıram. Deyir, bəs səsi niyə çıxmır, deyir, səsi sabah çıxacaq. Sağ olun, əzizlərim. Skripkada bəzilərinə ölüm marşını ifa eləyəcək. Gecəniz xeyrə qalsın.